Hörmətli izləyicilərimiz, biz hal-hazırda Oğuz rayonunun Xalxal qışlaq kəndində yerləşən meşə massivindəyik. Hörmətli izləyicilər, bu meşə massivini çəkib sizə göstərməkdə məqsədimiz bu meşədə gedən qırıntıları aşkarlamaqdır. Məmmədov mehmanın qorduğu dolayda çox acınacaqlı bir vəziyyət baş alıbdır gedir. Məmmədov mehman orada-burada danışmasına baxmayaraq, ki o meşəni mən qorumuşam, mən saxlamışam. Onun dediklərinə yox, biz sizə reallığı çatdırırıq. Hörmətli izləyicilər, özünüz baxın. Gördüyünüz bu meşə dolayısı bizim kəndimizi sel su təhlükəsindən qoruyurdu. Ancaq hal-hazırda bu meşədə elə bir vəziyyət var ki, hər an kəndimizi sel su aparmaq təhlükəsizliklə üzbəüzdür bizim kənd sakinlərimiz.